Ermənistan Başnaziri Nikol Paşinyan Azərbaycanla sülhə mane olan amili açıqlayıb. Başnazir Ermənistanın İctimai Radiosuna müsahibəsində bunu Ermənistanın müstəqillik bəyanaməsi ilə əlaqələndirib. Paşinyan diqqətə çatdırıb ki, Qarabağın adı keçən müstəqillik bəyanaməsi sülhə maneədir. Ermənistanın dövlət siyasəti müstəqillik bəyanaməsinə, Qarabağın və Ermənistanın birləşdirilməsinə əsaslanırsa, bizdə müharibə olacaq və heç vaxt sülh olmayacaq, deyə o vurğulayıb. Xatırladaq ki, Ermənistanın müstəqillik bəyannaməsi 1990-cı il avqustun 23-də qəbul edilib.